Hər vaxtınız, hər anınız xeyir olsun. Əziz Kanunluş izləyiciləri, Kanunluş efirində xoş gördük sizləri. Bugün 24 oktyabr 2021-ci il tarixində Asosöz proqramının növbəti buraxılışında vaxtımızda yenə də qarşınızdayıq. Əziz izləyicilər, artıq aylardır ki, ölkə gündəmində susmayan vicdanları sızıldadan, susan vicdanları ayıltmağa çalışan bir olay haqqında ictimai müzakirə gedir. Müxtəlif sosial şəbəkələr istifadəçiləri, müxtəlif internet kanallarında əlbəttə ki, ölkənin daxili televiziyaları istisna olmalı. Yalnız məddahlıq, yalnız təriflə məşğul olan televiziya kanalları burada təbii ki, istisnadır. Amma elə bir məsələdir ki, çağdaş tariximizdə hətta onu əsrin cinayəti adlandıranlar da var. Söhbət yəqin ki, sizin də bildiyiniz kimi Tərtər cinayətindən gedir. Bugün biz yenə də Tərtər cinayəti ilə bağlı, Tərtər işi ilə bağlı növbəti verilişimizi sizlərə təqdim edəcəyik. Bugünkü verilişimizdə yenə də Tərtər cinayətində övladını qurban getmiş valide ana iştirak edir. Bugünkü verilişimizdə Stokholmdan, İsveçdən bizə İki dəyərli soydaşımız qatılıb, tanınmış diaspora fəalı, İsveç-Azərbaycan Federasiyası İdarə Heyətinin üzvü və Milli Hərəkatçılar Birliyinin quruc üzvlərinin olan Teymur Əminbəyli və yenə də İsveçdə yaşayan, vaxtilə uzun illər Azərbaycanın hüquq sistemində çalışmış, son dönəmdə yəni vəkil kimi çalışmış və artıq 14 ildən çoxdur ki, İsveçə müacirət eləmiş hüquqşünas Telman Verdiyev hal-hazırda bizim efirimizdədir. Hər üç izləyicimizi, hər üç qonağımızı və izləyicilərimizi salamlayıram. Hər vaxtınız xeyir olsun. Valide ana, xoş gördük sizi. Teymur bəy, xoş gördük. Telman bəy, danışdığımıza sevindik. Mən icazənizlə ilk sözü valide xanıma verək. Çünki ötən ildən bugünə o hökumətlə bu tərtər qurbanları arasında bir anlaşma əldə olunmuşdu. O anlaşma nəticəsində bir 20 günlük möhlət istənmişdi. Yəni, səhvələrimizə prokurorluq tərəfindən. Bu haqda tanınmış konfliktoloq, politoloq Ərasun Oruzlu'nun da açıqlamaları var. Yəni, o deyirdi ki, mümkün olmayacaq. Yəni, prokurorluq faktiki olaraq bir icraçı orqandır. Amma detallarını mən istəyərdim və tərtər işi ilə bağlı son gəlişmələri. Çünki insanımız, izləyicimiz bu məsələyə xüsusi diqqət götürür, göstərir və valide xanımı eşidək, görək son dönəm nələr baş verib və o möhlət bitdi və hansı yeniliklər var bu işdə, valide xanımı eşidirik. İzləyicilərdən çox xahiş edirəm ki, efiri bəyənin, paylaşın ki, daha geniş auditoriya bu gerçəkləri eşitsin. Buyurun valide xanım. Salam, hər vaxtınız xeyir, Rüfət bəy. Hər birinizi salamlayıram burada. Bizi dinləyən bütün Azərbaycan xalqını buradan salamlayıram. Hətta bütün dünya Azərbaycanlarını salamlayıram. Haqqın yanında olan hər bir kəsi buradan çox böyük salamlarım və minnətdarlığım var. Rüfət bəy, çox sağ olun. Sizə də çox böyük minnətdarlığımız var ki, əvvəl bir gündən bu neçə ildə haqqın yanında olmuşsunuz, səsinizi çatdırmışsınız aidiyyatı qurumlara. Siz prokurorluq dediniz, yəni prokurorluq deyildi. Bizdə hər kəsin tanıdığı kimi kəşfiyyatçımız Elmar Allahverdiyevi çağırılmışdı. Yəni ki, vaxt istənmişdi. Sentyabrın 20-sində biz ərzə vermə kampaniyası keçirdirdik. Bütün dünyanın gözü qarşısında, yəni hüququ yolunan haqqımızı tələb eləmək istəyirdik. Ancaq çağırıldı, vəd verildi ki, 15-20 gün bizə vaxt verin. Yəni araşdırırıq, bizim araşdırmalı yarımçıq qalar, siz ora yığışarsınız, nəsə bir problem yaranar, tərtər faciəsi arxa plana keçər, biz qalarıq təzə törədilmiş bir cinayətlə araşdırmağa. Yəni belə bir məsələ qoyulmuşdu ortaya. Bizdə əvvəl bir günə şəxsən mənim özümdə Elmar Alafeydiyevə dedim ki, bu 20 gündə nə deyirlərsə, sən nə deyiblərsə, biz ona əməl edəcəyik. Və həqiqətən də dövlətin yanında olduğumuzu, biz haqqımızı istədiyimizi sübut eləyəcəyik. Nə tək ki, bu neçə ildə sübut eləmişik. Bəli, bir kəsdə nə cür lazımdır, 5 nəfər getdik, baş prokurorluğa hər kəs yəqin ki, baxdılar, çəkilişlə ərzəmizi verdik. Saat haradasa 6-nın yarısı olardı, heç inanmazdıq ki, bizi baş prokuror qəbul eləyər. Bizi xəbər gəldikər, 2-3 nəfər də çıxmışdı, getməyə hazırlaşırdı.
Dedi getməyin. Sizi baş prokuror Kamran Əliyev şəxsən özü qəbul edəcək. Dayandıq və qəbuluna düşdük 4-4. 5 biz idi, 3 nəfər də heç bizdən xəbərsiz gələn var idi. Bu Tərtər faciəsində zərər çəkənlərdən idi. Ailələri idi. 4-4 qəbul olunduq. Şəxsən ərzəni verdim. Hətta ərzəmin arxasına belə yazdım ki, əgər iş aparası olsanız, istintaq aparası olsanız, məndə bütün dəlil sübutlar var, təqdim eləyərəm. Sizə deyim ki, şəxsən Kamran Əliyevin özünə belə dedim ki, qəbulunda, mən bilirəm bu bir formalıdır, siz baxmayasınız, heç bir istintaq aparmayasınız. Çünki siz hər şeyi dəqiqliklə bilirsiniz. Burada örtülü heç bir şey yoxdur. Bizim bu 4 ildə yəni apardığımız aksiyalar, bu şərlənib işgəncə verilib, öz əlində ifadə verib tutulmuş oğlanların valideynlərə bir yerdə dəfələrlə aksiyalar keçirmişik. Dəfələrlə prezident aparıda bunu hər kəs bilir. Ədliyyə Naziri qarşısında, Baş Prokuror qarşısında, yəni lazım olan aidiyyatı bütün qurumlara biz öz həmərzələrimizlə, telegramalarımızla, aksiyalarımızla bütün bu olanları bildirmişdik. Ona əsasən deyirdim ki, siz hər şeyi bilirsiniz. Heç şəxsən mən Kamran Əliyevin orada iştirak eləməyi bilmirdim, amma zərər çəkənlərdən onu da orada, hətta o işgəncə verilən yerlərdə görünən hərbiçilər olmuş olmuşdu. Nəysə, deyəcəyim o idi ki, həqiqətən də bu 20 gün müddətində biz sakit gözlədik ərzəmizi verməyə. Bugünkü günə qədər də, yəni heç bir, nə tər ki bu 5-ci ildir, nə tər ki göndərdiyimiz ərzələr hərbi prokurorluğuna gedir, təsəvvür edeyim. Bu cinayəti törədənlər, bu bizim balalarımızı öldürənlər, bu işgəncəni verənlər, bu icraçılar, bu işi quranlar, sizə deyim, bu oyunu quranların üstünə qayıdır. Cinayətkar dəstənin üstünə qayıdır. Şəxsən bu cinayət törədən Xanlar Vəliyev və yaxud da ki, müdafiə naziri yenə qayıdır bu cinayətkarın üstünə. Bizim ərzələrimiz mənim yox, başqa hərbiçilərin ərzələri yenə də hərbi prokurorun üstünə qayıtdı. Yəni ki, cavab verməyəcəyini anladıq biz. Biz yenə onsuz da belə araşdırmamız bizim davam edirdi. Sözümüzü deyirdik və yenə də öz sözümüzü deyirik. Yenə də sizə deyim ki, indi gözləntilərimiz var ki, yəni eşitdiyimizə görə təzədənlər son bir həftənin söhbəti, bu bir nəfər zərər çəkənə baş prokurordan zəng olunub deyirdi ki, sizin işinizə baxılır, mütləq baxılacaq, haqq yerini tapacaq bu niyyətlə. Biz, yəni sizə deyim ki, bu vədlər Rüfət bəy çox olubdu. Siz 20 sentyabrı soruşdunuz dediniz bunlar dedim. Şəxsən mənim özümə o qədər bu 2 il müddətini əvvəlləri demirəm. 2 il müddətini hər dəfə bu vədlər verilib ki, bu ayın axırına, uzağı gələn ayın əvvəlinə, yəni haqq yerini tapacaq. Prezident şəxsən özü qərar veribdi, şəxsən özü qarışıb bu işə, nəzarətinə götürübdü. Ancaq həmişə də eyni nəticə ilə biz nəticələnibdi bu iş. Yəni, heç bir suskunluq, ancaq bu dəfədə, bu bir həftənin içində baş prokurorluq o sözü deyəndən sonra, bir dənə əməkdaşı deyəndən sonra, təzədənlən dünən hər kəsə məlum olan Xural TV-də, sağ olsun buradan Əvəz Zeynaliyyə də öz müddətdarımı bildirirəm. Çox gözəl insandır, haqqın yanında olan bir insandır, hər kəsi öz dilinə dindirən bir insandır. Hər kəsi dinləməyi bacaran bir insandır. Yəni, orada həkimlərə danışıq, sizə deyim ki, Natiq Əliyev, həmin işgəncələrdə iştirak eləmiş həkimlərin rəisi General Mayor Natiq Əliyev elə bir açıqlama verdi ki, sizə deyim ki, utanç verici bir. Baxın, hər kəsə məlum istəyir, sizin efirlərdən olubdur, başqa efirlərdən olubdur. 8-ci ayda Azərfirodumda biz canlı məhkəmə gedir orada, canlı şahiddən çıxır başına gəlmişlər. Hər bir şeyi detalları ilə Qurban Məmmədov qoyur ortaya. Amma bunlar da çıxdı nə dedi? Dedi ki, bunun hamısı yalandır, güya ki bizim hamımız iftiraçıyıq, yalancıyıq, örgədilmiş insanları. Mən dəfələrlə həmişə deyirəm, efirlərdən, yenə bayaq dedim, aksiyalarda olmuşuq, telegramalarımız, həmişə də eyni vaxtda deyirəm ki, baxın, mənim nömrəm bu, çağırın da, hətta o Natiq Əliyev elə bir mesaj verdi ki, güya ki Amerikada, İsveçrədə, nə bilim, Londonda yaşayanlarda bu yalan danışanları tutub gətirəcəyik. Bizə şər atanları, bizim deyir qalib ordumuzu ləkəliyənləri. İndi baxın, görün, mən canlı Azərbaycandayam. 4 ildir də ki, elə olur ki, ayda 2 dəfə prezident aparatında olmuşam. Bütün baş prokurorun qəbulunda olmuşam. Əvvəlcə Zakir Qaralovun. Yəni, hansı dövlət orqanı var ki, oranın qapısını döyüm. Ərzələrindən başqa, telegramdan başqa, şəxsən özüm qəbula düşmüyüm. İndi Natiq Əliyev niyə o nətər deyimi? İnanın ki,
İnsan general deyirlər bunun adına. Yəni bizim generallar düz deyir, bizim gözəl insan generallarımız var. Amma adam baxanda deyir ilahi, bu necə şəxsiyyətə sığışdırır ki, bu qədər açıq deyir, görünən dağa nə bələddir. Bu qədər açıq. Hanım, siz baş prokurorla görüşmüşdünüz də ötən ay, mən səhv eləmirəmsə. Baş prokurorun əvvəlki yanaşması ilə sizinlə görüşdüyü yanaşma arasında bir fərq gördük. Yəni əvvəl nağıl adlandırırdı, şayi adlandırırdı. Amma faktik olaraq sizi qəbul elədi. Onun bir sonucu var mı Kamran Əliyev ilə görüşün? Xeyr, heç bir sonucu yoxdur. Bəs, mən buyurun, dedim ki, ikinizi tamamlayın, sonra Telman Bey ilə davam edin. Bəli, heç bir. Baxın, öldürülən ortaqda işgəncə bütün dəruz özlərinin verdiyi əlimizdə sənədlərlə və yaxud da ki, 10 il müddətinə heç kəs, əgər öldürəni götürür, anası götürəsə təzdən götürür. Verdiyim bütün niyə ölüb, nə cür ölüb, nə cür işgəncələr verilib, hamısı əlimizdə, məhkəmələrdə iştirak eləmişik. Birinin bu, indiyərə kimi bu 4 il müddətində, yəni bütün hər şey 8 ayda da Azərfrodumda canlı məhkəmə gedir. Amma bunlar, bunun heç birinə, bunun nə demək olduğunu qoy hüquqşünaslarımız cavab versin ki, yəni hər şey öldürən də İşgəncə verənlər Valide xanım, hüquqşünas fikrini eşidək. Tedman bəy ilk dəfədir bizim efirə qoşulur. Tərtər məsələsi ilə bağlı bir hüquqşünasın fikrini eşidmək, bir yox, onlarla hüquqşünasın fikrini eşidmək bizim üçün maraqlıdır. Əslində, yenə də dönəcəm sizə birazdan, təbii ki, Teymur bəyə eşidəndən sonra. Amma Tedman bəy, bir hüquqşünas fikri əgər gərəkirsə, görək bu məsələdə hüquq nə deyir? Buyurun Telman Bey, efirdə hüquqşünas Telman Verdiyevdir. Hər vaxtınız xeyir, salamlayıram hamınızı, Valide xanım sizi, Rüfət bəy sizi, bütün dinləyicilərini salamlayıram. Mən onu deyim ki, mən bu sistemin bu işi açmamasına ümumiyyətlə inanmıram. Bu sistemin, bu aparatın, İlham Əliyev hakimiyyətin bu işi açmasına inanmıram. Nəyə görə? Öz fikrimi deyim. Hələ vaxtı ilə bu Heydər Əliyevin dövründə bir idarə vardı. Mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsi. Bu idarə əslində Daxili İşlər Nazirinin 4 idarəsi var idi. Əməliyyat idarəsi, istintak idarəsi, narkobiznes idarəsi, bir də lazım olmayan mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsi. Hansı idarə ki, Heydər Əliyev dövründə yaradılmış və sonralar orada işgəncəyə məruz olan o qədər istintaq altında insanlar var idi ki, nəyə görə istintaq altında? Həmsə idarənin özündə də istintaq şöbəsi var idi. Halbuki Daxili İşlər Nazirliyinin istintaq idarəsi var idi. Bu da onun idarəsi. Gör nə qədər qanunsuzluq. Biz o vaxtı 94-95-ci ildə buna qarşı 2-3 dənə vəkil dinləndi. Əməlli başlı yazdıq eləni prokurorluğa azadan ki, Heydər Əliyevin özünə yazdıq ki, bu düzgün deyil. Bu əməliyyat idarəsi sizə tutsun, versin istintaka. Özü istintak apara bilməz. Orada elə işgəncələr verirlər ki, ağla sığmaz. Bu hadisələrdə də o işgəncələri eşidirəm. Özümə deyirəm, bunlar bizim millətdən ola bilməz ki, belə işgəncə versin bu insanlar. Bunlar hazırlanmış adamlardır ki, bu millətin gözün qorxusunlar. Amma onu hadisələr deyilədi. Amma onu hadisələr niyə? Qarabağda vuruşmuş adamları, amma onçuların 90% Qarabağda mübarizə, amma hamısı sonra istintakda özə o idarədə, mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsində o işgəncələr məruz qaldılar. İşgəncə altında 2000-ə yaxın, hələ ən aşağı 1767-dir, mən inanmıram orada 1767, orada çoxdur. Ölənlərin sayı da çoxdur. Bildimirlər. Bunlar bildimirlər. Bunlar hamısı sistemdir, belə gedir. Telman müəllim, sizin ölənlərin sayının çoxluğunu nə ilə əsaslandıra bilərsiniz? Məsələn, fərqli fikirlər var. Bir hüquqşünas kimi deyirəm, sistemlə bağlıdır. Yəni, ölkədə onsuz da hər şeyin bir pirpiskasını yaşamışıq biz gəncliyimiz elə keçib. Yəni, şahid olmuşuq. Bu sistemdə də mi, ölünün də bir pirpiskasını eləyəcəklər? Mən bir də sizə söz deyim. Məsələn, ondan sonra həmən dövrdə
deyirəm. Heydər Əliyevin dövrünə. Hələ o dövr İlham Əliyev dövrünə nisbətən bir balaca qanuna riayət olunurdu. Bir balacadan hər şey elə eləyirdi, atıya qanundur, qanun ana qanundan kənar eləyirdi. Deməli o Hacı Məmmədovun işi var. Burada o işdə 25 nəfər hökumət tərəfindən və Hacı Məmmədov kim yaratmışdı? Həmən bu cinayətdə işində əli olan Ramil Usubov. Onun işçidir. Hacı Məmmədovun bir saray kəndində bir iqamətgahı var idi. Orada yaşayanlar deyir ki, hər gün 6-cı bazar günü Ramil Usubov iqamətgahda idi. Hacı Məmmədov da o iqamətgahda tutdu sonra. Tutdular. O da məcbur oldular. Çünki o məsələ var idi. Zaminə Hacıyev, Cahangir Hacıyev var idi. Milli Bankı, Beynəlxalq Bankı səhəri. Onun yoldaşını görüb götürmüşdü. Hacı Məmmədov səhv eləmişdi. O da Amerika səfirliyi ilə Cahangir, o indi türmədə yatan. Səfirdən əlaqəli adamdır. Səfirdən bir də İlhamın çarəsi qalmadı ki, bu işi açsın. Yəni qırmızı xətti keçdi, belə çıxır. Keçdi. İlham da çağırdı, dedi bu, onda Mahmudov şeyindi, amma Mahmudovluq deyildi. Dedi ki, bu işi açmaq lazımdır. Bu, onun üçün açıldı o işi. Tam açılmadı, onu deyim. Tam açılmadı. Çünki nəyə görə tam açılmadı? Məsələn, o vaxtı televiziya fikir verənlər olsaydı, televiziyada İlham Əliyev çıxış elədi. Gönlə qədər cinayətkar adamdırlar bunlar. Dedi ki, Daxili İşlər Nazirində belə hadisələr oldu. Mən televiziyaya baxıb dedim, mütləq bu gün Ramil Usubov televiziyaya çıxacaq. Ramil Usubov çıxıb dedi ki, Daxili İşlər Nazirində belə negativ faktlar olub. Amma biz bunun həmişə qarşısını almışıq. Biz bir nəfəri kriminal adamı buraxmışıq, o da Heydər Əliyevin diktəsi ilə Abıcar-Abıcarov, Dağıstanın kriminallarında bizdən xahiş eləni buraxdıq. Heydər Əliyevimizdə xatin. Yəni İlham, dinmə ha, nəyib Heydər Əliyev. Açaram onun zibillərini. Ondan sonra həmin gün səhəsi İlham Əliyev görməndən qədər cinayətkar bunlar şey. İlham Əliyev çıxdı, dedi ki, Milli Təhlükəsizlik Nazirliyi hara baxırdı? Namiq Abbasova. İstiqamət dedim, Namiq Abbasov bunun cavabı verəcək. Namiq Abbasovun da mavini vardı. Sonra biz bunu yoldaşlar vardı, onlarla öyrəndik. Tofiq Babayın vardı, Namiq Abbasov mavini general, KGB-nin generalı. Akasya, Namiq Abbasov bu hadisələ Hacı Məmmədovdan girib Heydər Əliyevin yanına. Girəndə də bu da təhlükəsi işçidir. Hazır girib. Heydər Əliyev ona deyim ki, sənlik deyil, etnik tüvayırdır o. Yəni, mənim zəqazımdır. Kimi deyirəm, onu öldürürlər. Ondan sonra Namiq Abbasovu sakitcə göndərdi şeyə. Pensiyaya göndərdi. Səfin görəngəli yəni, xəstəliyi nəzarda getməli idi o. Getməli. Bunlar cinayətkar faktı. Hamısı öldürən cinayətkarlar. Yəni, Telman müəllim, sizin yanaşmanızdan belə anladım ki, yəni, hələ tərtər cinayəti də bu silsilə cinayətlərin davamıdır. Biz bu haqda Hüquqşünas Namizəd Səfərovla davamlı verilişlərimiz olub. Elə sizin bu səsləndirdiyiniz tezisləri Namizəd bəy də səsləndirib ki, nəinki Hacı Məmmədov olayı, hətta ondan əvvəlki açılmayan cinayətlər də bu cinayətlərin elə bilək mənşəyidir. Yəni onların davamıdır gəlib çıxır tərtərə. Gör, nətər cinayətkar, bunlar nətər cinayətkarlar, özləri. Bir Şəmsi Rəhimov vardı. Bəli, 94-cü ilin 27 sentyabrında öldürdülər onu, terrorlədi. Xüsusi idarənin rəisi. Bəli. Afiyyətdin Cəlilovla bərabər terror olundu. Afiyyətdin Cəlilov bir həfsə əlaqə, 10 gün müddət oldu. Eyni vaxtda. O cinayəti, o gün dərinə heç vaxtı açmazlar. O yazıq, güya öldürən Elçin adlı bir anamlı vardı. O da türmədə sonra nətər öldürdülər, bilinmədi. Vermişlər ölüm yazamın, şey yoxdur. Və öldürdülər türmədə onu. Oradan Rusiyanın əli görsənirdi.
Bəli. Heydər Əliyevindən nəsə Rusiyan əli göstərildi. Orada o əli göstərdiyinə görə Rusiya orada Müslümzadə faktoru var idi. Heç adı indiyə kimi çəkilmir. Cahangir Müslümzadə mi? Çəkmiş şey, Komsomolun birinci katibi. Birinci katibi. Sonra Sumqayıt Partiya Komitəsinin birinci katibi oldu. Birinci katibi. Rusiyanın bir nömrəli kəşfiyyatının adamı. Heydən onun adı bir yerə boynunu çəkilsin, yox. Telman müəllim. Yazın amonçuların hamısının başını oynatdılar o işə görə. Bax, sizin dediklərinizi bu tərtər məsələsində fikir sahiblərindən biri, hörmətli Ərastun bəy bir neçə gün bundan qabaq çox maraqlı bir cümlə yazmışdı. Hər dona girəcəklər və hər iyrəncliyi edəcəklər ki, təki tərtər qatillərini cəzalandırmasınlar. Onların Rusiya kimi yiyəsi var axı. Mən istəyərdim bu məsələ ilə bağlı Teymur bəyin də fikrini eşidək. Teymur bəy, necə düşünürsünüz? Tərtər məsələsinin qatillərinin arxasında Rusiya dayanır mı? Dayanırsa bu məsələnin sizin dəyərləndirməniz nədir? İzləyicilərdən çox xahiş edirəm efiri bəyənin. Telman bəylə, Valdi xanımla söhbətimizi davam etdirəcəyik. Təbii ki, Teymur bəy fikirlərini açıqlayandan sonra. Təşəkkür edirəm Rufat bəy. Salamlayıram mən də Valdi xanım, Telman bəy və tamaşaçılarımızı. Bu məsələnin mahiyyəti xaricdən belə görünür ki, olduqca ağır bir cinayət törədilib. Yəni, tərtərdə olduqca ağır bir cinayət törədilib. Azərbaycan əsgərinə qarşı olmazın işgəncələr verilib. Həddindən artıq deməli, onların üzərində eksperimentlər keçirilib. Bu ağır işgəncələrin də başında duranlar 1993-cü ildən hakimiyyəti mənimsəmiş mafiya qrupudur və bu mafiya qrupu get-gedə daha da zənginləşib maddi cəhətdən. Daha deməli, dövlətin resurslarını, dövlətin rıçaqların hamısını deməli, cinayət əməllərinə cəlb ediblər. Xaricdən görünən budur və Azərbaycanın daxilindən, çünki bilirsiniz, indi texnologiya o qədər inkişaf edib ki, hal-hazırda bu deməli, sosial şəbəkələr xaricdə yaşamaq və yaxud da ki, Azərbaycanın daxilində yaşamanın hadisələri bilməsi üçün heç elə bir fərqi yoxdur. Yəni, onsuz da bütün sosial şəbəkələr vasitəsilə bu hamısı görünür. Sadəcə bir fərq var ki, insanlar, Azərbaycanın daxilində olan insanların hamısı valide ana kimi döyürlər ki, sözlərini mərdanə deyə bilsinlər. İnsanları ailələrindən təhdid edirlər, insanları özlərini deməli, hər hansı bir söz deyən kimi həbslərə, polislərə çağırırlar, həbs edirlər. Onun üçün də Azərbaycan daxilindən xaricin fərqi bu cəhətdən görünür ki, biraz Azərbaycanın içərisində insanlar bu məsələdən qorxurlar. Amma qorxan insanlar da var. Valide xanım kimi insanlar var və öz övladlarının haqları, hüquqları müdafiə edən insanlar var. İndi Valide xanımın fikrində bir deməli, məqama məraz gəldim. Hətta indi də onunla qorxmaq istəyirlər, insanları göz onunla qırmaq istəyirlər ki, xaricdə olanların hamısını bir-bir gətirəcək və onları cinayət qarşısına cəlb edəcək. Xaricdə olan insanlar, ola bilər bəzi neqativ insanlar da var, amma xaricdə olan insanların böyük əksəriyyəti dövlətçi insanlardır. Azərbaycan dövlətinin qurulmasına iştirak eləmiş insanlardır. Azərbaycan dövlətinin yanında olan insanlardır. Amma bu xaricdə olan insanların, mən inanmıram ki, hər hansı biri bu mafiyanın yanında olsun, bu cinayətkar dəstənin yanında olsun. Onun üçün də onlar indi görürlər ki, artıq şəbəkə daha çox böyüyür, yəni bu. Artıq bu tərtər hadisələrdən maraq daha çox böyüyür və xaricdə olan insanlar da bu məsələlərə öz maraqlarını bildirirlər. Ona görə deyirlər, onları tutub gətirəcəyik. Yəni, kimlərsə tutub gətirəcəyik. Qətiyyən, biz məsələn 44 günlük savaş dövründə biz ordumuzun yanında olduq. Bugün də ordumuzun yanında və biz bilirik ki, heç kimsə yox, heç bir dövlət yox, heç bir şəxs yox. Yalnız ordumuz 44 gündə döyüş nümunəsi göstərərək, dünya döyüş nümunəsi göstərərək Qarabağın bir hissəsini azad elədi. Deməli, Rus, erməni quldurlarından. Bu məsələnin, deməli, biz ordunun yanında olduğumuz üçün kimsə bizə deyə bilməz ki, siz ordunun əleyhinəsiz. Kiməsə bu haq verilməyib. Və bu cinayətkar dəstə, bu günləri hakimiyyəti mənimsəmiş bu cinayətkar dəstə ya bu məsələlərə cavab verməlidir, tərtər hadisələrindən bağlı məsələlər araşdırmalıdır, ya da
təbii ki, araşdıracağına ümid çox azdır, olduqca azdır. Ya da xalqın, deməli, necə deyərlər, əlinə verilməlidir, ya xalqın əlinə keçirilir. Çünki xalq qolunda heç vaxt heç nəyə bağışlamayacaq. İndi bəzi şeylərin də hadisəsi olur, Rufat bəy. Görürsən ki, bu hakimiyyətin cinayətlərində, yəni onların, deməli, cinayətlərində iştirak eləmiş bəzi insanlar var ki, tutaq ki, kimlərsə öldürdürüblər, kimlərsə güldürüb. O insanların çoxsunun taliyyə çox müəmmalı şəkildə, deməli, sona çatır. Bəzilərin, hətta biz mən adlarını çəkmək istəmirəm burada, hətta gizli şəkildə ad soyadını dəyişib İsveçdə, sonra ağır şəkər xəstəliyindən ölən insanları biz tanıyırıq ki, vaxtı ilə onlar da, deməli, o Məmmədov kimi, nə idi o həbsdə olan, həbsdə öldürdülər onu. Cinayətkar bir var idi, nə Məmmədov idi, bayaqlar Temun bəy də onun adı şəkildə, adları təəssüfə unudulur. Deməli, onun killerlərindən biri olmuşdu, onun insan öldürənlərindən biri olmuşdu, gəldi xaricdə. Yəni, heç vaxt o cinayət törətmiş insanlar günahsız qalmırlar, hər hansı bir şəkildə, ya özləri, ya övladları, ya nə bilim, hər hansı bir şəkildə bu insanlar cəzalara çatırlar. Çünki günahsız insanların qanını batırmaq olmaz, günahsız insanların qanını susamaq olmaz. Nədir bu insanların günahı? Nədir bir, hər hansı bir cinayətkar şəbəkə gəlib hakimiyyətə sahib durur. Mən Rusiya faktoruna, bəli, dediyiniz Rusiya faktoruna inanıram. İnanıram ki, Azərbaycanda Rusiyanın əl altları bugün hakimiyyətdədirlər. Kimlərinsə, deməli, hərbi sistemindən, hərbi doktorundan uzaqlaşdırılması, bu hələ də cinayətkarların tam uzaqlaşdırılması deyil. Bugünlər onlar baş prokurorluqda vardılar, bugünlər onlar hərbi prokurorluqda vardılar, bugünlər onun hakimiyyətin bütün rıçaqlarında vardılar, hər yerdə vardılar və o Rusiyanın əli Azərbaycandan kəsilməyincə bu cinayətkarların açılması mümkün olmayacaqdır. Və keçən dəfəki müsahibəmizdə bildirdi ki, bu cinayətlərin hamısından İlham Əliyevin xəbəri var və İlham Əliyev məsələdə birbaşa cavab deyildi. Əgər xəbəri yoxsa, niyə məsələlərin açılmasında İlham Əliyev maraqlı deyil? Bunun açılması üçün bəzi politologlarımız da deyirlər bunu. Çox rahat bir şeydir. O insanları, cinayətdə adı hallanan insanlar vəzifələrindən kənarlaşdıracaqlar və daha kompetentli, daha deməli, necə deyirlər, bacarlı və satılmamış insanlara veriləcək bu vəzifələr və onlar məsələn araşdırıb açacaqlar. Və bugün nə vaxtsa gələcəyini mən ümidləyəm. Nə bilirəm, nə vaxtsa gələcək, nə vaxtsa gələcək, Valdə xanım ahı harayı yerdə qalmayacaq. Amma bunun çox tez olmasını bu millət istəyir. Daha çox cinayətlər törədilməsin bu millət istəyir. Yəni, həbsdə olan insanlar, tərtər hadisələrinə görə həbsə salınmış günahsız insanlar, yəni gözlərin qabağında insanları, sən bazısını tutaq ki, həyat yoldaşını, övladını gətir ki, bəs mən onları əsgərlərin deməli, təcavüzünə verəcəm, yoxsa sən bu məsələn boynuna almasa. Hər kəs bilir ki, həbsdə büyün yatan insanlar da tərtər hadisələrinə görə tərtər cinayətlərində cinayətkarların təsirinə məruz qalmış insanlar var. O insanlar azad olunmalıdır və haq yerini tapmalıdır. Bizim bu məsələdə yenə də deyirəm, əlimizdən gələn dəstəyi biz verməyə hazırıq. Hətta lazım gəlsə biz xarici olan insanlar, mübariz insanlar burada yenə də öz siyasi aksiyalarımızı keçirəcəyik. Yəni hansı ki, vaxtında Azərbaycanda hər hansı bir insanın hüququ nahaq yerə tapdığında biz bu aksiyalar keçirmişik, yenə də keçirəcəyik və lazım olsa müəyyən instansiyalara bizim də müraciətlərimiz olacaqdır. Biz gözləyirik ki, keçən dəfə Valide xanımın deməli baş prokurorluqda olmuşdu. Oradan bir ümid gözləyirdik ki, bəs bəlkə insafa gəldilər. Bəzi adamların məsələn bu cinayətlərin açılmasında maraqları yarandı, amma belə görünür ki, bu maraq yenə yaranmayıb, yenə cinayət üzrə açılmasında maraqlı deyillər. Çünki cinayətkarlar birbaşa özləridir. Cinayətkar özü olan şəxslərin də cinayət açılmasında maraq təbii ki olmayacaq. Təşəkkür edirəm. Təşəkkürlər Teymur bəy. Mən yenidən Valide xanımın bir sualım var əslində. Ölkədə hər halda saxta da olsa bir parlament var. Bu parlamentin mənim bildiyim qədər bu tətər məsələsi ilə bağlı bir neçə deputatı çıxış edib. Vahid Əhmədov xatırlayıram. Bir dəfə də Zahid Oruz münasibət bildirir. Tərtər cinayətində qurban gedənlərin ailə üzvləri və parlament. Sizin bu kommunikasiya həddiniz nə həddə olub? Yəni parlament üzvləri ilə, deputatlarla görüşləriniz, o tərtərin bir deputatı var, işi gücancı məddahlıqla məşğuldur. Onunla bir görüşmüşsünüzmü? Hər halda hadisə tərtərdə baş verib, ona görə deyirəm. Amma bu bütün ölkə miqyasında, insanlığa zid bir cinayətdir şübhəsiz ki. İstəyirəm, görün, parlamentə müraciət etdinizmi? Baş prokurorluq bu şəkildə sizi yetkilə salır. Hökumətlə sizin aranızda bir moratorium qoyulmuşdu, belə deyək, dırnaq içində.
Bunun da sonucu yoxdur. Amma indi hal-hazırda bu hadisə, bu olay, bu cinayət ictimailəşmə dönəmini yaşayır. 8 aydan çoxdur ki, daha sərt şəkildə bu məsələ, daha radikal şəkildə ictimailəşib. Bizim efirimizdə 2 il, 3 il bundan qabaq da müsahibələr var, araşdırmalar var bundan bağlı əlbəttə. Amma indi cəmiyyət bundan bağlı araşdırma tələb edir. Cinayətkarların cəzalanmasını tələb edir. Bax, bu yöndə bir parlamentin rolu necədir? Və təbii ki, bu prosesin yönü hansı tərəfə gedir? Sizin dəyərləndirmənizi bilmək maraqlı olardı. Buyurun, Validə xanım. Bəli, Rüfət bəy, bizim Tərtərin deputatı Sahib Aliyevdir. Mən Sahib Aliyevə ərizə yazmışam. Əvvəl hələ 3 il bundan qabaq. 3 ildən çoxdur hələ. Hətta qəbula düşmək üçün gün də istədik, lakin nə ərzəmə cavab vermədi, əvvəl qəbul təşkil elədi, sonra qəbul eləmədi, hətta dedi ki, onlar vətən xainidir. Bax, belə bir o qəbula, yəni təşkil eləmişdi ki, qəbula düşün belə. Və yaxud da ki, deputatlar deyirsiniz, elə deputat olmuşdu və qəbulda olduğum deputatlar olubdu, elə deputat var, hələ əvvəlcə Əflatun Amuşov, Amuşovdu, Qərnəq Paşayev, o təşkilatçı bir iş aparırdılar, yadından çıxıbdı nə idi, deyəsən Azərbaycanın 100 illiyi, Nuru Paşanın Azərbaycanı gəlib xilas eləmək 100 illiyi idi, həmin vaxt idi. Orada onları, yəni şəxsən özlərini gördüm, orada biraz dərdimi söylədim, dinlədilər ayaq üstü, sonra onun katibləri ilə görüşmüşəm, Qərnəq Paşayevanın şəxsən özüdür, Əflatun Amuşovun özüdür, o Çingiz Qərizadənin katibi ilə görüşmüşəm, ərizələri aparıb orada atmaqdan əlavə şəxsən katibləri ilə də və yaxud özləri ilə görüşdüyüm deputatlar olubdu. Yəni heç bir nəticə yoxdur. Təsəvvür eləyin də, Avropada müzakirəyə çıxarılır parlamentdə və məruzatçı ayrılıb, amma bizim parlamentdə sanki bu yoxmuş. Düz deyirsiniz, bir dəfə Zahid Oruç elə belə bir iki cümlə ilə, bir də sağ olsun, bu bir deputat adını da unutdum. Vahid Əhmədov. Vahid Əhmədov da deyib bundan bağlı. Vahid Əhmədov, bəli, o çox gözəl çıxış elədi, sağ olsun. Hər tərəfli çıxış eləyən danışan bir Vahid Əhmədov olubdu. Biraz yaddaşım zəifdir, adını yazmasam yadında qalmır. Və siz bu qədər adları necə yadda saxlaya bilərsiniz? Siz qədər dərdin üçün de. Bəli, bəli. Yəni, heç bir nəticə yoxdur. Hər bir şey ortalıqda olurlar. Cinayətkar ortalıqda, cinayətə məruz qalanlar ortalıqda, özü kütləvi şəkildə. Amma mən sizə deyim ki, bugün ərisə olsun, qardaşlarım verir. İnanın ki, bu artıq bizim dərdimizdən çıxıb, bu Azərbaycanın milli dərdinə çevrilir. Buradan deyim, hüquqşünaslarımız eşitsin. Siz inanın, tonlarla qalaq-qalaq hökmlər yazılıb qoyulub. Qərarlar yazılıb qoyulubdu ki, Azərbaycan özü ən qeyrətli olanları, bağışlayın hər birinizdən üzr istəyirəm, bizi dinləyən bütün Azərbaycan xalqından üzr istəyirəm burada. Erməni aparıb Azərbaycan əskərini, zabitini, polkovnikini, kəşfiyyatçısını belə-belə eləyik. Halbuki siz inanın, o işgəncəyə məruz qalan uşaqlar ya öldürənlər hamısı bir-bir tanıyası ol, vaxt gəlib aslanda görəsiniz ki, belə bir söz var, deyir Azərbaycanın qaymaqları. Hərbiçilərimizin qaymaqlarını aparırlar. Erməniyə qan duran oğlanları. 2016-cı ilə qısa müddətdə aprel döyüşünə döyüşən oğlanları. Generalımız, milli qəhrəmanımız Polad Həşimovla döyüşən oğlanları. Baxın, indi bunlar, o həkim bir vəz deyir ki, bəs 2016-cı ildə qısa müddətdə aprel döyüşlərində satqınçılıq olmuşdu. Güya həmin işgəncə verən hərbiçilərin yoldaşları gözündə, qucağında ölən hərbiçilərin qanın alırmışlar güya ki, bunlar erməniyi işlədiyi üçün bizim o hərbiçilərimiz bunların qardaşları ölmüşmüş. Baxın, həm satqınçılıq eləyirlər. Bizim sizə hər kəsə aydınlıqca xüsusi təyinatlarımızı Hikmət Həsənovun başçılığı altında, Nəcməddin Sadıqovun başçılığı altında əmir verildi, döyüşə getdilər, döyüşdən aldılar və aranı kəsdilər, qəsdən onları qırdırdılar. Bunu hər kəsə məlumdur. İndi 2017-ci ildə, bir dəfə 2016-cı ildə satqınçılıq elədilər. Bir də 2017-ci ildə bu haqqı bilənlərin, onların ki gözünün qabağında olmuşdu hər şey, döyüşən oğlanların şəxsən mənim olduğu ki, 4 günə biz Yerevanda oturarıq. 4 günə, təsəvvür eləyin. Bax, bu niyyətdə olan, erməni düşmən olan oğlan, döyüşən oğlanları təzdənən 2017-də yığdılar. Ən ağır vəziyyətdə, inanın, bəlkə də onları güllələyəmiş olsaydılar, bu vəziyyətə gəlib, indiki olan bir vəziyyətə gəlib çatmazdı. Əmək ən alçaq variantə əl attılar. Bizə deyim buradan hüquqşünaslarımız da bizi eşidən bütün xalq da dinləsin. Bizim hamının gözü qarşısındadır.
biz müsəlmanıq, biz müsəlman bir dövləti. Amma bizim efirlərdən o siz dediyiniz kimi şəxsi o kanalı, Azərbaycan kanallarında ancaq nə olunur? Qız gəlini necə sizə deyim ki, ailələrin dağılmasına gətir çıxarılmasını bağışlayın, yenə üzr istəyirəm. Hamısı pis yola dəvət eləmək çıxırlar hamısı nə vəziyyətdə, danışıqlar hamısı vəziyyətdə kimləri reklam elətdirirlər göz qabağındadır. Amma bizim bir dənə qalanımız kişilərimizin qeyrəti idi. Bir dənə bizdə əldə qalan hər şeyimizi əlimizdən almışdılar. Hər şeyimizi. Nə verirlər bizə? Xəstəmizə baxan yox, pensiya verən yox, təsəvvür edirik. 55 yaşın var, getsən iş verin, deyir ki, yaşın çoxdur, sənə iş yoxdur. Amma pensiya deyirlər, yaşın azdır. Və yaxud da ki, mənim 21 yaşında xəstə qızım var idi. Hansı biri deyə bilər ki, bir orqanda bu uşağa bir yardım olunur. Halbuki milyonlarla yardımlar ayrılır. Heç bir şey, yəni bizim hər bir şeyimizi əlimizdə alıb, var gücümüzü ortaya qoyub, özümüz bala saxlamışdıq. Bir balalarımıza əl uzatdıq. Balalarımızın, kişilərimizin qeyrətini əl uzatdıq. Bu artıq, Rüfət müəllim, bu mənim, Elçin mənim övladım deyil artıq. Orada işgəncə görənlər, orada o zuluma düçar olanlar, bəyək dedim, o hökmlər yazdıq, 100 ilindən sonra qaldırası olsalar, Azərbaycan xalqını nə cür qələmə verirlər? Gələcək nəsillər bizim, biz nəsillərin lənətlənməyəcəkmi ki, bunlar kimiymiş? Bizi izlənirək bir xalq kimi qələmə verirlər. Ona görə bu dərd bizim dərdimiz deyil artıq. Bu milli bir faciəmizdir bizim. Bu faciə heç kəsin susmağa sizə deyim ki, o insanlar susa bilər ki, o insanlarda az da olsun qeyrətisi tamam eləmək olub yoxdur. Az da olsun qeyrəti olan xalq kimliyindən asılı olmayaraq, vəzifəsindən asılı olmayaraq, inandıram, harada yaşaması asılı olmayaraq, Azərbaycan xalqı buna susmamalıdır. Ya bir nəfər kimi hamımız ölüb məhv olmalıyıq, ya da ki biz Azərbaycan xalqı bu hökmlər, bu qərarlar, ora yazılan bu xainlər durur, o ləğv olunmalıdır. Haqq ədalət yerini tapmalıdır, ayrı yolu yox. Vadim Hanım, əlbəttə ki, susmurlar və Azərbaycan günü gündən də bu məsələ ilə bağlı danışanların, sizin haqqını tələb edənlərin sayı artır. Elə Telman bəyim bugün tanımış hüquqşünasdır, uzun illər hüquq mühafizə sistemində çalışıb, amma görürsünüz ki, bu ölkədə insan axını var, beyin axını var. Mən bir statistika deyim sizə, təkcə qardaş Türkiyədə 3000-dən artıq Azərbaycanlı elmlər namizədi, doktor gedib orada çalışır. Niyə? Çünki ölkəmizdəki durum göz önündədir. Bizim də tanınmış insanlarımız bu ölkədə qalmırlar. İndi bizim də çinimizə düşüb bu məsələlərin bu ölkədə qalmaq. Amma üzülərək, çox böyük problemlər içərisində olsa da, bu reallığı üzülərək görsək də, amma mübarizəmizi aparırıq. Belə Teymur bəy kimi, Telman bəy kimi xaricdə olan soydaşlarımız da bu məsələyə səssiz qalmırlar və qalmazlar da. Telman bəyə eşidək, bütün bu deyilənlərin müqabilində Telman bəy nə düşünür bir hüquqşünas kimi? Buyurun Telman bəy. Mən deyəm, Rüfət bəy, artıq bu cinayət açılıb. Öz də bu cinayəti kim açıb? Validə xanım kimi bizim vətəndaşım. Validə xanımın sayəsində bu ictimailəşdi əslində. Bu cinayət açılıb. Bunun demək ki, gəl bu cinayəti aç, o bizim bu səhvdir. Bu cinayət açılıb. Bu cinayətin təşkilatçısı bilinir. Bu təşkilatçı bilinir ki, Rusiya dövlətindən keçib Azərbaycan dövləti gedib, icraçılar da hamısı göz qabağındadır. İştirakçılar da hamısı göz qabağındadır. Zərər çəkənlər də hamısı göz qabağındadır. Hamısı göz qabağındadır. Bunu aç, bizim xalq açıb bu cinayəti. Bizim xalq güclü xalqdır. Validə xanımın timsalında doğrudan güclü xalqdır. Biz bu cinayəti axırda bizə qalıb bunu kağıza köçürək, protokol formasında istintaq verək, hökm çıxsın. Bunu da bizim xalq eləyəcək. İndiki hakimiyyət dövründür. Amma xalq eləyəcək bunu. Bu xalq eləyəcək. Çünki xalq o xalqdır ki, bir dənə generalın ölməyi ilə düşdü küçələrə axışdı. Orada nə bir dənə partiya var idi, nə bir şey. Nə siyasi. Axışdı ki, mənim generalıma, mənim hərbimə əl vura bilməzsən. Bu xalq sözünü yenə deyəcək. Bu cinayəti bu xalqa çıxacaq. İlham Əliyevlə yox. Xanlar Beliyevlə yox. Kamran Əliyevlə yox. Bunlarla anlaşamaq mümkün deyil. Mümkün deyil. Çünki İlham Əliyev bəlkə də bir, mən inanmıram, amma belə fikirləşsən ki, 1% eləmək olar ki, amma Rusiya, o 1%-ın da Rusiya üstünü örtür ki,
Ha, bir dən açarsan ha. Bir də mənim adamımı tutarsan ha. Mənim adamımı xanlar verir tutarsan ha. Başı oyun açarım. Bəylər mənim yanındadır, böyründədir yanım. Bizim bunlar her şey yok bilinir. Ama bir cinayeti halk açacak. Valide Hanım kimi halk açacak. Selman Bey, bir Valide Hanım'ın açtığı cinayet var. Bir de hüquqşünasların bu meseleye, vicdanlı hüquqşünaslarına. Bakın, Azerbaycan'da baş prokuror bu meseleyle bağlı öten aylarda açıklamasında şahı adlandırmıştı. Xanlar Vəliyev, hərbi prokuror bu məsələni nağıl adlandırmıştı. Sonra baş prokuror yenidən qəbul elədi Tərtər cinayətində qurban gedənlərin valideynlərini. Bir paradoksallıq var. Nələr baş verir? Ya əgər nağıldırsa siz niyə görə qəbul edirsiniz? Deməli, sizin dediyinizdən yola çıxaraq, Valide xanım və digər valideynlər övladlarını itirən və əzizlərini itirənlərin haqq mübarizəsinin qarşısında təslim olmalıdırlar. Bax, bu proses hüquqi cəhətdən necə tənzimləməlidir? Bax, ölkə daxilində mövcud şərtlər içərisində. Mən istərdim, Selman bəy, bunu da sizdən işidək. Bilirsiniz nədir? O, bunlar bir növ özünə ehtiyat edirlər, qoruyurlar. Hərdən bir. Bax, bu, bilirsiniz, müddəti uzatmaq bunların peşəsidir. Bu, nə qazanırlar? Ha, bunların peşəsidir, müddət uzansın, söz versin, eləsin, amma əlini qələmə alıb, tutub birini sanksiya verdirməsin. O yoxdur, olmayacaq. Eləməyəcək, bu özünü qoruyur. Qazandıqları ömürlərin qalan hissəsini azadlıqda biraz keçirmək. Bu uzatmaqdır. Amma indi axır zamanlar lap qorxulu şeylər görsənir. Məsələn, o gün milli tərkəz, bir az adam inanmaq istəyirdi ki, milli tərkəz nazir istintak verilsəydi, açardı. Bu hadisələr qızışanda, bizim məktubu aparıb verəndə o, bir 3-4 gün keçən kimi dedim, neyse televiziyada göstərəcəklər, görəm bunlar, yenə nə uydur, gördüm bir dənə, göstərdilər ki, 51 yaşında birini Milli Təhlükəsizlik Nazirliyi tutub Erməniyə işləməkdə, Erməniyə seyirli, özlərindən. Adətən bunu haradan bilirsən? Əməliyyatçısan, sən bu sözü deməməlisən. Hamısı bu işin üstündədir. Yəni, açmayacağım. Bu işi açmayacağım. Bax, belə faktlar var. Bu məsələ ilə bağlı Teymur bəyin də deyəsən fikri var. Teymur bəyi də eşidək. Görək Teymur bəyin bu işin uzanması ilə bağlı. Rıfat bəy, bu deməli 44 günlük savaş göstərdi ki, Azərbaycan ordusu, Azərbaycan insanı, Azərbaycan əskəri hər şeyə qalib. Bu millət o qədər qeyrətli millətdir ki, öz vətəndaşını, öz qəhrəmanlarını qoruya bilir. Mən acil bir sujetdən danışım. Deməli, bu yaxınlarda bir həftə, təxminən bir həftə bundan qabaq sosial şəbəkələrdə yayıldı. Bir mağaza yanır, mağaza yanırdı bir küçələrin birində. Və mağazanın sahibi orada deməli, oradan olan öz əşyalarını çıxartmaq əvəzlə qarşı etdi, Polat Həşimovun parketini çıxartdı, divardan ki, o yanmasın. Yəni, qəhrəmana sahib çıxan millətdir. Bunların, bu millətin iradəsini sındırmaq olmaz. Milləti əzmək olar, millətə işgəncə vermək olar, milləti döymək olar, milləti hətta öldürmək olar. Amma bu milləti deməli, məhv eləmək olmaz. Bu millət böyük millətdir. Onun üçün də bu xalqımız, millətimiz mən əminəm ki, ya deməli, cinayətə məruz qalmışların, cinayətə məruz qalmış vətən oğullarının yanında olacaqdır tamlıqla, ya da bu cinayətkarların yanında olmalıdır. Təbii ki, birinci variant seçiləcəkdir, birinci variant olacaqdır. Burada təbii hamı bilir ki, mümkün deyil ki, o bədbaxt erməniyə kasıb günə qalmış, rəzalət içində qalmış, az gündə qalmış erməniyə bizim insanlarımız, əsgərimiz geçsin, ona casusluq eləsin, satqınlıq eləsin, əmmən neyləsin, bu gülün şeydir. Sadəcə burada ordunun iradəsini sındırmaq, ordunu məhv eləmək, ordunu aşağılamaq, orada olan insanların özlərinə tabil etdirmək, yəni mən səni istədiyim hala salaram deməkdir, amma mümkün olmayacaq, o hala salma mümkün deyil. Çünki bu insan Azərbaycan əsgəridir, bu insan Azərbaycan insandır. Azərbaycan türkü, Azərbaycan dövləti 1918-ci ildə yaransa da, Azərbaycan adından yaransa da, Azərbaycanın xalqın böyük tarixi var, qədim tarixi var. Eramızdan əvvəl dövlət qurmuş
millətdir bu. Bunu sən sındıra bilməyəcəksən. Onun üçün də naha yerə cəhd göstərməsin bu mafiya, bu cinayətkar şəbəkə. Bizim bu milləti sındırma mümkün olmayacaq və millətimizin nə vaxtsa bu tərtər hadisələrində hamının bir yerdə olacağı günü biz görəcəyik. Və bu hakimiyyətin sonunu tərtər hadisəsi gətirəcək. Niyə gətirəcək? Çünki bu cinayəti xalq törətməyib, bunlar törədiblər. Və xalq onların haqqını bu hakimiyyətdən istəyəcək, bu cinayətkar şəbəkədən istəyəcək. Və İlham Əliyevin yeganə yolu da bundadır ki, o cinayətkar şəbəkəni büyünə zərərsizləşdirsin, bəlkə millətin qəzəbindən qoruna bilər. Bir görünən bir şey də var ki, İlham Əliyev özü bu mafiyanın əsarətindədir. Belə bir şey də görünür. Xaricdən görünür, daxildən görünür, insanların söhbətimizdə görünür. Və özünü bir girovdan qurtarmanın yolunu tapmalıdır. Çünki xalq hər halda bugünləri xalqa rəhbəri eləyən odur. Xalqa rəhbəri eləyən prokuror orqanları deyil, xalqa rəhbəri eləyən tutaq ki, o cinayətkar qruplar deyil. Xalqa rəhbəri eləyən xalqın deməli başında duran bir İlham Əliyevdir və bu cinayətkar şəbəkədə qurtarmalıdır. Nə millət vəkilləri, nə Sahib Aliyev. Sahib Aliyev əgər bu məsələdə deyirsə ki, bəs o qəhrəmancasına döyüşən insanlar, cinayətkarlar, onlar nə gözləmək olar? Biz bəyən nə vaxt parlamenti bir millət seçdik, biz yerə parlamentdə o Sahib Aliyev kimlərə müraciət edək? Yəni, bu vaxt aparmaqdır, boş-boş deməli, necə deyərlər, bu məsələlərə inanmaqdır, gərək inanmasa xalqımız. Xalqımızın ayağa durub bu məsələlər bir nöqtə qoyacağını mən inanıram. Təşəkkür. Təşəkkürlər, Teymur bəy. Biz bir işin sonuna yaxınlaşdıqca mən Validə xanımın son müsahibələrindən birini xatırladım. Təbii ki, Validə xanımın bununla bağlı istəklərini də təqdim edəcəm və bizim diaspora təmsilçilərimizin fikirlərini alacağım. Validə xanım, həm də sizə tanrıdan ömür diləyirik. Heç olmasa bu cinayət törədənlərin gerçək cəzasının alınmasının şahidi olasınız. Bir vəsiyyət demişdiniz, mənim sizə vəsiyyətim var, mən təsadüfən rast gəldim buna. Baxın, Azərbaycanda bugün mövcud durum göz qabağındadır və biz az öncə də qeyd etdik ki, bu məsələdə Ərastun bəyə də istinadla dedim ki, Rusiya imkan vermir. Azərbaycanın mövcud yönətimi də, mövcud hakimiyyəti də Kremlindən asılı vəziyyətdədir. Görünən tablo bundan ibarətdir. Bu, həmin perspektivi göz önünə qoyur ki, bu hakimiyyət dönəmində, Telman bəyin də dediyinə istinadla deyirəm, bu cinayətin açıq, açılmayacaq. Açılmayacaqsa siz nə etməlisiniz? Bu cinayət haqqında ölkə xaricində hüquqi işləmlərə başlamalısınız. Mən istəyərdim, bax, bunun perspektivini necə dəyərləndirirsiniz və bu yöndə bizim diasporamızın, xaricdə yaşayan soydaşlarımızın rolu nədən ibarət ola bilər? Onu da sizdən eşitmək istəyirəm, Validə xanım. Sonra Telman bəy və Teymur bəy ilə bitirəcəm söhbətimi. Buyurun, Validə xanım. Bəlim, Rüfət bəy, əvvəlcə deyim, ən vacib bizə yeni qoşulanlar ola bilər. Bütün xalqa bu mesajı mütləq çatdırmalıyam ki, baxın, 2000-ə yaxın hərbiçimizi işgəncədən ət maşından keçirdilər. Güya ki, vətən xaini axtarırdılar. İçindən 25 nəfər vətən xaini güya ki, tapdılar, çıxartdılar və vətən xaini kimi içəri qoydular. Həmin o 25 nəfərin, bütün xalqa deyirəm bunu, bir nəfərində olsun belə, bir nəfərində olsun belə heç bir dəlil sübut yoxdur. Möhtəbər bir dəlil yoxdur. Sadəcə işgəncə altında alınmış ifadədən başqa, bir də övladları ilə, həyat yoldaşları ilə təhdid olunub, qol çəkdirirlər öz əleyhinə. Heç bir 21-ci əsrdə yaşayırıq. Bizim sərhəddə şarlarımız var, şan gözlərimiz var, gecə görmə cihazlarımız var, peklərimiz var. Mübariz İbrahimov keçib erməni o cür qanıb duranda 2 ay müddətinə hərbi prokuroru Xanlar Vəliyevin dəstəsi ona vətən xaini kimi cinayət işi açmışdı. Amma Türkiyə, Rusiya pek vasitəsə çıxartdılar onun nə cür döyüşdüyünü. Hətta Putinin məndilindən eşitdim. Dedi ki, biz Rambo'nu kinolarda görmüşdük. Amma Azərbaycanda canlı Rambo'lar var imiş. Mübariz İbrahimov kimi. Biz həmişə tələb edirik ki, buradan xalqa deyirəm, bir nəfərimizdə olsun. Bu qeyri bizim sərhəddən quş da uça bilməzdi. Nə yerlə getmək mümkün deyil. Bütün hər tərəf minalanmış sahə, üst üstə minalanmış sahələrdir. Həm də Sivyazda mümkün deyildi ki, bütün yeni qurulmuş İsrailin texnikaları, orada yaşayan mənəm o sərhəddə. Bir dənə olsun dəru sübut yoxdur. Bunlar deməli bu xalqın seçilmiş olanlara bu xalqa xəyanət etdilər. Bu işi görənlər xalq düşmənləridir. Bu xalqa xəyanət etdilər. Qaldı ki, Rüfət bəy sizin dediyinizə bir də
O devci 44 günlük belə bir mövzu qoyul ortaya, 44 günlük qalib ordumuza ləkə yaxılar. Baxın, mən heç bir xeyrə şərə bunun içində getməyən bir ana, özdə sizə deyim, həyatımın mənası olan bir övradımı o cür işgəncə ilə öldürürlər. Amma mən 44 günlük müharibədə eşitdim ki, qan azlığından hərbislərimiz dünyasını dəyişir. İnanırsınız ki, mən getdim ona qan verməyə. Heç olmasa dedim, bir nəfərin həyatda qalmasına kömək eləyərəm. O bizim balamızdır. Biz müharibə olası olsa yenə də bu torpaq, bu xalq, bu dövlət bizə lazımdır. Rüfət bəy, onlara yox. Onlar bütün dünyanı satın alıblar. O qaldı da ki, deməyiniz həqiqətən mən bugün sizə güvənirəm. Bir də dediniz ki, mən açmışam, amma sizə deyim, 20 ildən sonra bu o açıq 8-ci ayda açıq məhkəmə gedir. Bu qədər dəlil sübutlar, zərər çəkənlər danışır. Bütün faktlar ən xırdalığına qədər Qurban Məhəmmədli çəkir ortaya qoyur. Ərəstin oruçdu. Bir dənə cavab yoxdur. Mən belə düşünürəm ki, 20 il mənim kimi 20 dənə ana olsa, ha çıxırsa o küçələrdə, ha yazsa, heç bir səsi içərə çıxası deyildi. Amma bugün sizlərin sayəsində, bugün Qurban Məhəmmədlinin sayəsində, bir hüquqşas kimi, güclü bir vəkilin sayəsində, ki, neynəmək olar ki bunu açmaq? Biz onu bacarmırdıq. Biz heç vaxt bu Azərbaycan xalqı, həqiqətən Qurban Məhəmmədlinin, Ərəstin bəyin sizlərin heç vaxt haqqını itirməsin. Ona görə o sizlər olmasaydınız. Qurban Məhəmmədli olmasaydı, təkrar deyirəm, bunu mən tam məsuliyyətlə deyirəm, 20 dənə məni kimi ana yox, 100 dənə olası olsa heç bir nəticə əldə edə bilməzdi. Sizlərin sayısı sağ olun, var olun. Əsas sizin iradənizdir, əsas sizin mövqeyinizdir. Yəni, orada görün 1767 rəsmi adı belədir, Telman bəy dedi, say çoxdur. Onların içərisində bir neçə nəfər gerçəkdən başda da siz olmaqla bu cinayətin açılmasında müstəsna rolunuz var. Yenə deyirəm, siz dediniz ki, mənim vəsiyyətim var orada o müsahibədə. Mən sizə deyirəm, o qədər sizə Tanrı ömür versin ki, bu cinayətlərin gerçək törədənlərin ədalət məhkəməsi qarşısında haqlı cəzasını almasının şahidi olasınız. Telman bəy, məsələ sizin də dediyiniz kimi, məsələnin Azərbaycan hüdudlarında öz gerçək, haqlı, belə deyək, ədalət mühakiməsi tərəfindən öz haqlı qiymətini alması perspektivi biraz pesimistdir. Pesimistdir bu məsələ. Yəni, bədbin görünür. Çünki mövcud siyasi iradə buna imkan vermir. Əgər bu ölkədə sonuç alınmasa, Avropada hüquqi dəyərinin qazanılması, hüquqi qiymətini alınması perspektivini necə görürsünüz? Bilirsiniz, artıq mən də bu, çox dəqiqliklə bu işin aparılmasını izləyirəm. Avropada artıq bundan xəbəri var. Nəinki? Ərəstin Oruzlu özü Amerikadadır. Bu gün də onun çıxışında deyirdi ki, Amerikada bunu var. Biraz arxaya otursanız lütfən. Hə, bunu o Amerikanda, bütün Avropanda, Avropa məhkəməsindən də artıq müraciət olunub. Amma Türkiyəyə də güclü bundan lazımdır bizim müraciətimiz. Türk dövlətinə müraciətimiz lazımdır ki, bizdə belə hadisələr baş verir. Türkiyə dövlətinə bizim müraciətimiz biraz mən yetərli deyil. Kömək məqsədi ilə. Bir sən müharibədə kömək elədin. Bizdə bu qanunun, bu cinayətin açılmasına da kömək elə. Yəni, perspektiv, biz orada da insan hüquqları var. Türkiyə məhkəməsi çox güclü sistem var. Azərbaycan kimi deyil. Orada sistem güclüdür. Avropa məhkəməsinə. Onda biz də İsveçə burada parlamentə, mən də Teymur bəyin məsələn parlamentə müraciət edəcəyik. Bu qədər haqların qarşısında. Müraciət etmək lazımdır. Hər yer yerə müraciət etmək lazımdır. Bunu başqa, amma yenə də deyirəm, nə qərar Azərbaycanda olunacaq bu. Əvvəl axır Azərbaycanda olunacaq. Avropada onlar da şey deyirlər. Məsələni uzatmaq olmaz. Artıq 4 il uzanıb. 4 il az deyil. Bu cinayəti uzanması 4 ildir. Amma bu Avropaya gələndə Avropa məhkəməsi bu işi götürəcək. Baxılmazsa. Amma Azərbaycanda lazımdır bu işi. Yenə də xalqın iradəsi ilə bizim o internet televiziya, bax sizin bu qədər verilişlər aparırsınız. Orada Azərferedomda Ərəstin Oruzlu çıxır öz saytında danışır bundan. Bu işləri bunlar biz açacaq. Bu hadisələr açacaq. Mənim fikrim budur.
Avropaya müraciət eləmək lazımdır. Avropaya müraciət eləmək bu sahədə lazımdır ki, Azərbaycan hökuməti biraz ehtiyat eləyəcək ki, yenə də Avropaya çıxdı, yenə də mənim baxdım Gəncəlidə olacaq. Amma hər tərəfli hücuma lazımdır. Mən sizdən razıyam. Biz də burada İsveç dövlətində qanunu dövlətdir. Parlamentə müraciət eləyəcək, bizdə belə insan hüquqları kobud surətdə pozulub. Düzdür. Bunlar da bilirsiniz Avropada yetər. Xoşlayırlar, bir ərzəni alsınlar, bir bağlanacaq, baxılma müddət uzanır. Göz Avropa Məhkəməsində nə qədər bizdə işlər var. 2 il, 1 il, 3 il keçir. Amma indi bu iş böyüyəndən sonra getdi Avropa Məhkəməsində. Uzanacaq, amma yenə də səbirlə yenə də müraciət eləmək lazımdır. Biz də bundan müraciət eləyəcəyik. Teymur bəylə mən bunu qanunu surətdə müraciət eləyəcəyik parlamentdə. Bu qədər, çünki bu səviyyədə bu cinayətin açılması, mən sizə açıqlayayım, bilinirdi, 2 il, 3 il bundan qabaq bilinirdi ki, belə şey ola bilməz. Axırıncı 1 ildə çox güclü bu iş, tam açıq sübuta yetirilir. Bütün Avropa sisteminə ucum. Ən çox Türkiyəyə lazımdır müraciət eləmək. Türk dövlətinə müraciət eləsələr, orada belə hökumət səviyyəsində. Hə. Valide Hanım, Türkiyəyə müraciət oldu mu? Məsələn, Türkiyə prezidentinə bundan bağlı. Bəli. Bəli, Rüfət bəy. Həm yazılı şəkildə, həm özün müraciətləri var. Hələ Gürgüzü deyən Türkiyədən mənim intervyu aldı və mənim bizim ərizələrimiz də var, göndərmişik. Müraciətlərimiz də olubdu. 2 ildə hələ 2 il bundan qabaq Türkiyə müraciət eləmişdi. Bir də Avropaya mən 3 il bundan qabaq qərardan şikayət vermişəm. O 5 nəfər qatildən də göndərmişəm. Amma sizə deyim ki, indi Qurban bəy gildə Avropa parlamentinə artıq müzakirədədir və məruzəçi ayrılıbdır. Bəli, aydın da Telman bəyin fikrini tamamlasın. Bax, yenə də uzanacaq belə. Amma yenə də lazımdır. Avropa, bax, Türkiyə necə lazımdır? Türkiyədə bizim Azərbaycanlılar var da, bax, həmən bayaq dediniz Rüfət bəy, 3000, 4000 bizim elə alimlər var, 2000, 3000 orada dərs deyirlər. Bizim MHP-də də var, görürsünüz orada alimlərimiz. Dərs deyir. Hamısına müraciət eləmək lazımdır ki, onların sözü ki, baxma, baxacaq, görəcəklər, hə. Orada biraz qanun işləyir orada. Orada qanun işləyir. Erdoğan'a bunu çatdırmaq lazımdır. Çavuşoğlu'na çatdırmaq lazımdır. Bunu mütləq çatdırsın, o yolla çatdırmaq lazımdır. Onda bilan deyəcək, bəlkə İlham bir şey hərəkət elər. Aydındır. Aydın. Çox təşəkkürlər Telman bəy və son olaraq Teymur bəyə eşidək. Əlavəsi olsa Validə xanımın da fikirlərini ala bilərik. Buyurun Teymur bəy. Deyəsən, Validə xanım bayaqdan əlin qaldırıb söz demək istəyir və ya fikir varsa deyəsən. Buyurun, Validə xanım, verişimizin sonunda nə deyəcəksiniz, onu eşidək, sonra Teymur bəy vaxtınızı təbii. Dedim, yəni fikirlərimi dedim, bir daha deyim. Sizə deyim ki, Türkiyədə müraciətlərimiz olubdu və olunur da yenə də müraciət eləyəsik. Sizə deyim, yəni Avropaya da artıq bizim 1 il bundan qabaq o tutulan şəxslərin işləri Avropaya getirilirlər, Yunus tərəfindən siyasi məhbus kimi qəbul olunubdur həmin o 25 nəfər. Bir də öldürülənlər də siyasi oyunların qurbanı kimi, yəni artıq Leyla Yunus onu qəbul elətdiribdir. Hələ də davam olunur. Mən təşəkkür edirəm. Mən hesab edirəm ki, Rüfət bəy, bu işlə maraqlı olan, xaricdə olan bizim hüquqşünaslarımız və yaxud da ki, siyasi insanlarımız, bu məsələyə vaxt qoymazsa insanlarımız hər hansı bir koordinasiya mərkəzi yaradılmalıdır bu işlə bağlı, konkret olaraq bir koordinasiya mərkəzi yaradılmalıdır, koordinasiya olmalıdır bu işlə. Yəni, pərakəndəlik məncə bu işi sona çatdıra bilməyəcək. Yəni, necə deyərlər, lazım olan nəticə tez bir şəkildə lazım olan nəticə alınmayacaq. Amma pərakəndəri aradan qaldırılsa, xaricdə olan, məsələn, bir Ərəstin oruçludur, sonra digər dostlarla tək başına məncə biraz çətindir bu işlər eləmək. Onun üçün bir komitə qurulmasına ehtiyac var. Bu konkret tərtib hadisələrlə bağlı. Sonra xaricdə olan deməli bizlərin fəaliyyəti, bu beynəlxalq təşkilatların fəaliyyəti güclənməlidir. Beynəlxalq təşkilatlar bu məsələ cəlb olunmalıdır. Bəziləri, indi bu cinayətkar dəstə belə bir söz-söhbət yayar ki, xaricdə olanlar
Azərbaycan əleyhinə fəaliyyət göstərir. Amma Azərbaycan əleyhinə yox, biz Azərbaycan yenə var, əvvəldən xatırlatdı ki, biz dövlətçiyik, dövlətçi insanları, dövlətimizi sevirik və bizim mübarizəmiz bu cinayətkar dəstəyə qarşıdır. Və Azərbaycan bizim hər şeyimiz deməkdir. Yəni, biz Azərbaycan üçün hər şeyimizi verməyə hazırıq. Amma bu cinayətkar dəstə istədiyi cəzanı alana qədər də bizim mübarizəmiz davam edəcək. Bir təkcə tərtər hadisəsindən bağlı deyil. Azərbaycanda gündə yüzlərcə cinayətlər törədilir. Yüzlər, məsələn, o SOKAR'ın prezidentinin o cinayətlərini açıqlayırlar dostlar, görsən, sosial şəbəkələrdə, televizyalarda, orada, burada. Yəni, təkcə onlar deyil. Yüzlərcə, minlərcə hadisələr törədilir, minlərcə cinayətlər. Bax, o Teman bəy əvvəldən sadaladı o, deməli, müdafiə, daxil işlər naziri strukturlarını. O strukturların hamısı cinayət, necə deyərlər, mərkəzləridir. Heç biri cinayətlərin üstündə açma mərkəzləridir. O cinayətlər, cinayət mərkəzlərinin hamısı bağlanmalıdır. Onun üçün də xalqımıza çox böyük ümid bəsləməliyik. Xaricdən biz əlimizdən gələn eləyək, koordinasiyalı şəkildə eləyək, xalqımızla birgə eləyək. Yəni, bunun yalnız yolu bundadır. Başqa bir yol mən görmürəm. Təşəkkür edirəm. Çox təşəkkür edirəm həm Validə xanıma, həm Teman bəyə, həm Teymur bəyə. Mən düşünürəm ki, bu bizim edə biləcəyimiz ən minimum işdir ki, ölkəmizdə baş verən bu kimi hadisələrə ayna tutaq. Bu bizim vicdan borcumuzdur. İstər media olaraq, istər vətəndaş olaraq və davamlı şəkildə müntəzəm olaraq efirimizdə bu məsələləri yenə gündəmə gətirəcəyik. Fərqli-fərqli formatlarda biz bu verilişi təqdim edirik. Həm diaspora fəallarının, həm ziyalıların, həm jurnalistlərin, həm hüquqşünasların, həm siyasətçilərin. Bugün də həm diaspora fəallı, həm də hüquqşünas fikrini sizə təqdim etdik. Hər birinizə verilişimizin hər üç qonağına, Validə xanıma, Teymur bəyə və Teman bəyə təşəkkür edirəm. İzləyicilərimizdən yeganə istəyimiz efiri bəyənib paylaşmağınızdır ki, daha geniş auditoriya, gerçəklərdən xəbər tutsun. Bu həm də azad, müstəqil media izləyicinin, vətəndaşın dəstəyidir. Lütfən əsirgəməyin. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizin, Tanrı millətimizi qorusun. Daha bir canlı yayımızı burada nöqtəliyirik. Var olun, təşəkkürlər. Sağ olun. Sağ olun.